Dayaş siyasi səhvada malik olan Fransa prezidenti Emmanuel Macron Ermənlərin maraqlarını qoruyur və özünü daha çox onların prezidenti kimi aparır. Bunu Real TV-yə müsahibəsində Fransa iqeosiyasi araşdırmalar mərkəzinin rəhbəri, geosiyasi şərhçi Charles Simpro deyib. Fransalı politoloq bildirib ki, Macron Azərbaycanla Ermənistan arasında vasitəçi ola bilməz. You know, Macron is used to do anything. Pilès Macron kimi birindən hər şeyi gözləmək olar. O hər şey edir. İlkin növbədə onu deyim ki, bu adam qətiyyən Fransa dövlətinin və xalqının maraqlarını güdümür. Onun söylədikləri ənənəvi Fransa siyasətindən uzaqdı. Macron general Charles de Gaulle deyil. Macron küçə təfəkkürlü adamdır. Macron general de Gaulle kiminə häng ola bilməz. Onun siyasi bilikləri kasaddır. Mən həmişə deyirəm ki, o Erməni lobbisinin prezidentidir. Makron Azərbaycanla Ermənistan arasında mükəmməl moderator ola bilməz. Moderatorlıq üçün bu gün nümunələr var. Məsələn, Türkiyə Rusiya ilə Ukrayna arasında mükəmməl moderatordur. Makron isə ölkəmizi biabr edir. Düşünürəm ki, pis seçilmiş adamdır. Bəli, Avropa İttifaqı hər iki tərəf, Azərbaycanla Ermənistan arasındakı danışıqlarda moderator rolunu oynayır. Makron özünü bu danışıqlarda göstərmək istəyir, amma o bunu Ermənilərin maraqlarını qorumaq üçün edir. Bu elə adamdır ki, səfrlərdən öyrənmək istəmir. Onun problemi buraxdığı çoxlu səfrlərdədir. Yadımdadır ki, 2 il bundan qabaq Makron Qarabağ Azərbaycandır fikrini ifadə etmişdi. İndi də deyir ki, Qarabağ Ermənilərində. Mən açıq deyirəm, bu adam Fransa üçün yaxşı prezident deyil, yəni pis seçimdir. Mən şəxsən öz siyasi təcrübəmdə belə siyasi savadsızlığa rast gəlməmişəm. Erməni lobbisi Fransa'da çox güclüdür. Makron Ermənistanla xüsusi münasibət dedikdə bunu nəzərdə tutur. Ərmanı lobbisi bizdə çox fəaldır. Makron isə nə dediyini qətiyan başa düşmür. Bütün problem də bundadır. Bizim Makron kimi prezidentə ehtiyacımız yoxdur. Çünki o pis seçimdir. Mən şəxsən siyasətçi və vətəndaş olaraq utanıram. O Yunanıstan, Əliyviya, Suriya məsələlərində dünyanı Türkiyənin üzərinə qaldırır. O ümumiyyətlə müzakirələrin mahiyyətini bilmir. Yunanıstanla Türkiyə arasında nə baş verir? Azərbaycanla Ermənistan arasındakı problemin mahiyyəti nədir? Macron bunu qətiyən dərindən öyrənmir. Bizim Azərbaycana ehtiyacımız var. Özü də indiki zamanda qaz və benzinə Avropada indi böyük ehtiyacı var. Belə bir vaxtda Macronun siyasətini biz Fransa xalqı qətiyən başa düşmürük. Yəni onu heç kim başa düşmür. Siyasi cəhətdən səbatsız adam olduğunu sübut edir. Mən sizə əminliklə deyirəm Makron hansısa danışıqlarda moderator ola bilməz. Bundan qətiyən əmin olun. Çünki birtərəfli moderator olmur. Onun düşüncəsində dostluq maraqları yoxdur. O, qətiyən Fransa'nın qayğısına qalmır. Gəh Avropa İttifaqına meylli olur, gəh Amerika Birləşmiş Ştatlarına. Əminəm ki, tezliklə Fransa xalqı Makronun axırına çıxacaq və elə xalqın arasından Fransa'nın maraqlarına xidmət edən hakimiyyətə gələcək. Bir də deyirəm, Azərbaycana ehtiyacımız var. Azərbaycanı özümüzünkü kimi qəbul edirik. Bir də unutmayın, Makronun düşünürəm ki, müsəlmanlardan zəhləsi gedir. Baxın, o sanki xristianların müsəlmanlara qarşı olmasını xoşdurur. Məsələn, Yunanları Türklərə, Ermənləri Azərbaycanlara qarşı qızışdırır. Bu səhv fikirdir və onun öz imicini aşağı salıb. Fransanın həmişə müsəlman ölkələri ilə yaxşı əlaqələri olub. Makronun bütün bunları dağıtmasına yönəlmiş siyasətini anlamırıq. Makron öz fikrini hər gün dəyişir. Siyasətçi belə olar, qaraya ağ deyir. O bir gün dediyi sözü növbəti gün geri götürür. Elə Rusiya ilə münasibətdə də gah Rusiyaya tərəf olur, gah da Rusiyağa qarşı. Yəni Makronun Fransa telekanalına verdiyi müsahibə onun cəntəlmən olmadığını sübuta yetirdi. Fransa hökuməti ilə xalq arasında müxtəlif düşüncə ola bilər. Fransa xalqı Azərbaycan xalqına qarşı deyil. Makron çoxluq deyil. Dünya siyasətindəki qeyri-normal mövqeyi Makronu siyasi səhnədən siləcək. Baxın, beynəlxalq ictimaiyyət Qarabağ məsələsində Ermənistanın yanında olmadı. BMT-nin 1992-1993-cü illərdə Azərbaycanın ərazi bütövlüyü ilə bağlı qəbul etdiyi qətnamələr var. Əksəriyyət bu sənədlərə əsas gətirdi. Makronla başqa. Makron ikili mövqe tutmaqdadır. Bu qətnamələr qəbul olunanda Makron uşaq idi. O heç bu sənədləri öyrənməyib. Düşünürəm ki, yazıq adamdır, Fransa üçün utançıdı. Axı hər şey aydındır. Dünya iqtisaimiyyəti Qarabağı Ermənistanın ərazisi kimi tanımayıb, Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyıb. Makron əslində oyundan kənardadır. Baxın, indi əsas məsələ danışıqlar masasında sülhün yaranmasıdır. Makron isə bundan kənardadır, amma özünü kənarda qoymaq istəmir. Prezident Əliyevə gəldikdə isə həmişə deyirəm, o vətənpərvərdir. O Azərbaycan xalqının maraqlarını ölkənin hüdudlarından kənarda da qoruyur. Siyasi cəhətdən Makronla müqayisə olunmaz səviyyədədir. Fransa'nın bu gün problemi bilirsiz nədir? Fransa rəhbərliyi və hökumətində vətənpərvər yoxdur. Bu isə böyük problemdir.